İndirir. Ne oldu? Niye basın var? Harap eleme anamın zvan okunu. Yavaş. Sen alın mı? Peki. Barış, sen? Anamın zvan okunu ben bilirim. Senin parmağında neyse var. Bende de olacak. Çoğun anlayacağız, siz akşamınız hayır olsun. Çoğun sen baban çoktan iyi görün. Köyün kanlıydı. Darıkmışıq sizin üçün. Yağış yağır, hava soyuqdu. Vəfa şəhər baba, Kürdəmirdən salamlar. Yəqin ikinci adından yazdım. Əleyküm əsəlam, gəlmişik anam. Aaa! Ən gözəl anam. Anam. Lə, ni, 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 ni. Beş dəfə öpüşürük biz həmişə belə. Mənim nunişimə baxın. Mənim şirimə pələncimə baxın. Ni deyirsən? Nuni. Aha, nuniş. Nunişimə baxın mənim. Nərbala deyir, nərbala. Nunişimizə baxın bizi. Axşamınız xeyir. Mamaya sandı. Nuniş, küsmüsən sən? Nunu. Aha, nuniş. Nunişim, gözəlim. Bax hələ bu. Geçencim, şirinim. Buna bakın hele, buna bakın. Tontişti de, güzeldi de. Buna bak. Ay şir, ay pelenç. Gel buraya yumara katsan. Uy seni, gel gidelim kari, gel. Pis. Gel Nuniş, çöle çıkmazsın. Çöle çıkmazsın. Bak böyle ağırlıdır. Baba gel ki buna çöle çıkmazsın. Kapına çırırıp gitti. Görüşürüz. Ağırlı bir şey. Yok, onun çölə çıxmağa gələndə belə eləyir həmişə. Salam, axşamınız xeyir olsun. Necəsiz, nə var, nə yox? Anam gilə gəlmişik. Çox sağ olun, Allah sizi də qorusun. Gəldim, onun gövə nə bişirib, nə hazırıb, pay gətirmişəm. Sana pay gətirmişəm. Sana pay gətirmişəm. Deməli, mən həmişə deyirəm, İnanmırlar. Deyirəm ki, bizdə... Zahar, burada biz deyəsən məclisi dağıtmışıq. Sonsunda çaylara bax. Ha? Kimlər vardı burada? Kim vardı mama? Kim idi qonaqlar? Mama, bu nə saatdir? Bəh, bəh. Nə qəşə saatim var, ha? Tut görüm, ha? Nə maraqlıdır belə? Nə qəşə saatim var, mama? Çox qəşəyindir, süper. Belə döndərdim də, evin formasını döndərmişəm, beləsinə. Əla, süper. Çox qəşəng. Yer dəyişmək lazım. Gələ, diliş gələ bilərəm otur. Danış da, canlı yayımdasın. Salam, necəsiz? Həm biz öpürəm. Ona qarışın dəcədə, hamısı. Deyəndə, çəkin olar. Danışırlar ana. Kürəfsə, zəqan. Aha. Bu qəşəngdir, sağlam xoşuma gəldi. Ay, olma, nə qəşəngdir? Mənim çox xoş gəldi. Belə maraqlı saatdir. Bu işləyir, bu çəkilir, deyək gəlir. Yox, o. Belə tərpənir, maqnit kimi şey eləyir, belə o qədim saatlar kimi yox. Hə. Tərpənir belə-belə, sirkələnir. Yavaş-yavaş, hə. Qəşəng sirkələnmədən də, hə. Maraqlıdır. Stol hər üstündə. Xoşun gəldi. Mən hər dəfə evdə bir dənə yer dəyişmə eləyir də, nəyəsə hara gəlir. Bunu belə eləyir, bunu belə eləyir. Nə bişirmişsən, başını açıdın. Mən də sən xoşum gəldi, dəyəm, qoy yumaq, onu gəri isti-isti yəsən. Qaldı, soyu. Zahar ona görə qaçan kim birinci əllərin yudu, işin bilir, görsəm onu. Hə, dilir. Mələmin olmuş. Çıxı şurada. Mələmin olmuşam, get you. Girərlər birini. Bir də telefonu sən olsaydı, mən də əllərimi yardım. Acından öləm mənəm, ölürəm acından. Ayaq üstə dayana bilmirəm, ürəyim gedəcəyim. Doğulmaqsın, İşləm abla. Çıxmışıq. Axşamı seyir, hamını salamlayıram. Acmışdım, qəfirdən unutdum. Mədəmdə qaldı. Gələ, saxla. Ha, nə tərsiniz? Nə getirmişdim, pay nə, pay idi? Pay gətirirəm. Mama, sənə pay gətirmişəm. Anama pay gətirmişəm. Can. Hay can, hay can. Günay, hə. Gör, sənə getmişəm.
Kristal X. Teşekkür. Bakmama bunlardan. Bunlardan diliş, bunlardan diliş yaxşı bilir, dilini. Ha, başa salmayın ya. Sən reklamına baxıram deyirəm bəh. Allah təala səni hazır diktor yaradıb. Mama bak bu üzümlü sütü Kristal X'in. Greyfrut, limon, üzüm. Greyfrut, limon, üzümdür. Pərviz nə tərsən ay Pərviz. Gəl mamam geçə yürək qızardıbdı. Buna bak ləzzətli. Qaynanın gözü qabdacaq yığılıb da günay. Yuh. Bizim qabları yuyum başısı. O birinci yiyim, sonra yiyim. Mən hiç vaxt yiyem, nermiş dertmirəm. Hiç vaxt. Özüm yiyacağım qablarım ama. Özüm yiyacağım. Tarifte özüm ne olur? Görsünüz, mənim dayanımdan var. Mamam həmişə. Burada biri de var ya hala. Mətbəxinin de xanımıdır, evinin de xanımıdır. Benim yiyonum da var. O xoşlamır onun evinde, özüm bilirsən de xəsiyyətini. Xoşlamır ki, onun evinde kimsə gələndə nəyəsə əv vursun, işləsin. Deyir mənim. Yox, o məndə yox da. Yəni deyir balamsınız da, fərqi yox. Tək qoymamısan heç vaxt. İstəmir ki, gəlinlər əziyyət çəksin. O bizi gəlinimizi də. Ümumiyyətlə heç vaxt əziyyət çəkmə, heç balalarını da əziyyət çəkməyə qoymurum. Heç vaxt. Allah canını sağ eləsin. Allah bütün analarımızı sağ. Amin. Qaynanama gətirmişəm. Bundan sənin qızın yaxşı danışır. Mənim danışmama ehtiyacım. Buyurun qızım. Biz nəniyə kristal X gətirmişik, hər növündən üzüm, greyfurt və limon. Ki əlləri qaşınmasın, qımaşmasın, qurumasın, allergik reaksiya verməsin. Aha. Və beləsi də var, bir də belə basandan da var. Bura belə basandan oldu. Bir sənə canım qurban. Bu təsbihin qablaşması qəşəngdir, maraqlıdır. Allah mənə gözəl pay verdi, pay, ən gözəl pay. Baxın, Kristal X-i danışın da, Kristal X-i. Onu deyim ki, qabya mayedir, oksikarbon texnologiyası ilə istehsal olunur. Bizim evdə yalnız Kristal X-dir və cürbəcür növləri var. Doğrudan qoxusu çox gözəldir. Qoy, mən göstərəcəm bunu da. Heyf ki, iyinin ötürə bilmirəm. Hər iyin. Öz qoxusu var. Hər yerin öz qoxusu var. Sənə qurban olum. Mala de. Düz yerdə. Düz yerdə nə deyir? Düz yerdə. Hər birinin öz qoxusu var. Limonlusudur. Doğrudan da. Qabları par-par parıldadır. Biləm ama bu stəkanları çay içəndə kənarında sarı ləkə qalır. İçində qalır. Məsələn, gecədən tutaq ki, qalıb və yaxud da ki, içmirsən kənarda qalıb saralır. İndiki çaylar biraz saraldır qablar. Bax, onu par-par parıldadır. Bilirəm. Mən işlədirəm də elə. Bu sizin payınızdır. Mən bundan alıram. Sizin reklamdan sonra. And olsun Allah'a. Qabaq demirəm, o bir yağdan işlədirdim, özüm adını çəkmirəm də. Amma bu final yağından sonra elə bir ləzzətdir də. Doğrudan and olsun Allah'a. Doğrudan geçin. Kristal X-də yaxşıdım ama. Mütləq istifadə edəm. Gecə qurmağı hazırlamışım ayman. Hə, gördüm. Gecə qurmağı yemişim. Baxdın. Baxdın. Gecə saat 4-də. Dedin ki, indi yatırdım ama, zor dedin. Sən dedin, yox, yatmaz bu vaxt. Dedim, ama bize bakmıyor. Yıq ora. Yıq ora bol olsun, aç. Götürüm, gedək ora. Yıq ora bol olsun. Oturam orada, qabla, deyiş, gedək ora. Dolmadan da yatır, dolman qaşa gedir, tamam ol. Al, salatı. Hı-hı, ver mən. Işıqlar nasıl yandı, kızım? İstirsən yandı. Bu akşam mama gildəyik. Elcan gəl yenə sən də dolma ye yenə. Nə? Elcan da deyirəm gəl sən də dolma ye yenə qəşəng. Gəlmişik. Bir mən də aldım 10 min dəfə filan mən yaxşıdır. Bir Allah and olsun mən elə belə şeyi sizə heç vaxt təqdim eləmərəm. Kristal X-i ona görə tam qızım mən sən birdən çək belə. Mhm. Kristal X-i sizə ona görə təqdim edirəm ki, bu doğrudan da mükəmməldir. Bax, indi yiyəcək, içəcək, qablar əmələ gələcək, yağlar, xanımlar var ki, məsələn, əllərlə, əllərini yaman günə salır. Sən bilirsən də, bunu əllərini yaman günə salır. Bax, adi o reklamda var. Amma nə günə qalmış əlləri? Biz müalicə eləyə bilmirdik. Allah and olsun. Təsəllə, o cadarları, o çatları... Əlin nə günə qalmışsa, bax, belə-belə yekə-yekə yarğan yaz qala, əmələ gəlmişdir əlində. Qabıqları var idi. Biliş onu daha çox yaxşı bilir də, nənəsinin yanında olur. Bax, o, ona görə də biz sizə məsləhət görürük ki, ən keyfiyyətlisi nədirsə, onu təqdim edirik biz sizə. Elə belə şey təqdim eləmərəm mən. Kristal X-in oksikarbon... Həmşə biz gözəl şeylər demişik. Sənə qurban olum mən. Sən gedir, çörəyini yedir. Azik ara getdi bəs, Azər ara getdi. Diliş çağırdı onu oradan, aşağıdan çağır gəlsin. Çağır dedin, Azik gəl bura.
Elə buradan səs də soyuqdu düşmə aşağı. Bir dənə çağır. Azər, gələ bilərsən bax. Üzümü, limonu, greyfurdu, hər dəli çox keçmək. Bugün yeyirik, sonra da qablarımızı kristalliksinə yiyoruq. Mütləq, mütləq uşaqlar, dostlar. Ən məsləhət gördüyümüzdür. Ən keyfiyyətlisidir, ən yaxşısıdır. Geri gəlmişkən kristallik səhvəsi artıq seçib 5 kommenti. Ha, Azərim gəldi. Okey. 5 kommentariyanı seçib, 5 nəfərin yazısını seçib və yerləşdirəcəyik. Biz onların 5-ini də bizə göndərəcəklər. O 5 nəfərin 5-ini də hər həftə birini eləyəcəyik inşallah. Onların dedikləri ilə. Elə bil ki, biz yadınızda da söz vermişdik ki, bax, keçən həftə bu günüydü də, səhv eləmirəmsə, yoxsa bundan bir gün qabaq idi, birinci günüydü. Birinci günüydü. Biz elədik, dedik ki, siz yazın. Onlar da yazdılar. Bir də bilirsiniz ki, şəhərdə soyuq əllər, isti ürək bir böyük bir mərkəz var da orada. İnşallah yarmarkada yaxın günlərdə biz də Kristalliksdən orada çox böyük bir maraqlı bir tədbir olacaqdır. Biz də orada olacağıq sizlə bərabər. Ona görə sizlə elə soyuq əllər isti ürəkdə də görüşərik. Təşəkkürümüzü bildiririk. Hamı Davudu soruşur. Dilay bər, hamı Davudu soruşur. Deyir Davud hardadır? Davud Sinənə gildədim. Aha. O Sinənə gildədim. Aha. Vallahi nə deyə bilərəm ki, Davuddan nə deyə bilər? Çox aktivdir. Yəni ki... Yəni dedin ki, Davud gəlsə imkan verməyəcək bizə oturmaq. Hə, məncə elə olacaq. Gördün, Azər, gördün. Deyin, qaqan gəldi, ged oyuna. Gedim görüm, qaynanam nəyin yer orada. Bəh, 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 bəh. Bəh, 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 bəh. Mən bunları götürüm. Bunları götürüm. Gedək masanı düzəldək. Aydınlıdır mı? Aşağıdaydı. Yəni... Sən elə ayaq üstə yedin artıq. Nə? Sən deyirəm, ayaq üstə yedin artıq. Keç oturun, keç üçün oturun. Isaac, sən də otur. Mama, gəl də. Gəl, hocam. Və bugün, baxmayaq ki, Azərbaycan bazarına təzə gəlibdir Kristalliks. Amma bütün xanımlar, bütün bəylə, salam olsun, sizə də salam olsun. Bura Mama gəlin evidir. Bütün xanımlar, bütün insanlar, hər kəs artıq Kristalliksin keyfiyyətini bilir. Biz indi təqiq bəhbət olmaya baxalım. Gəlir, hələ bir də gəlir. Gəlir, yenə gəlir. Sağ olayım, mama. Başına dönərəm sənə. Nə qəşək olmamışım sən? Mama, qatıq var. Can, az iki yenə. Qızım, çək də, dolmadan çək yenə sən. Dolma qəşəkdir, mamanın dolması həmişə qəşəkdir. Ümumiyyətlə, mamın yeməkləri həmişə qəşəkdir olur, dostlar. Həmişə çox da. Doğrudan, baxmışsan da, sən özün bilirsən də, bəs nənələrin yeməkləri həmişə gözəl olur. Hə, ürəyim sənə, sənə qurban olur. Yeyin, başınıza dönərəm sizə. Sən yorulsan, heç kəsə, hələ bilmirəm. Mən keçsən süfrəyə, sən keç. Nəyi, nəyi? Yox, şey soruşur, 6-cı günü. Deyirəm ki, hələ onu əlində görəm, danışaq. Hələ sürpriz var. Bizim 6-cı gün sürprizimiz var. Dostlar, bir daha sizə söyləyirəm. Kristalliks alsanız heç peşman olmayacaqsınız. Mən də bunu deyirəm. Və bütün xanımlar bunu deyir. Kristalliks bu bir qabiyan vasitədir və bir möcüzədir Azərbaycan bazarında. Sizin üçün, bizim üçün, hamımız üçün və qiyməti də çox münasibdir. Və qabları da ki, mükəmməl şəkildə yuyur. Bunu söyləyə bilərəm. Və böyük qablaşdırmada, balaca qablaşdırmada hər kəs alsın, istifadə eləsin. Axşamınız xeyir olsun. Biz çörək yemədiyimizə görə, mamam çörəyi çox ümumiyyətlə vermir. Biz çörək yemədiyimizə görə, çörəkdən az istifadə elədiyimizə, ümumiyyətlə mən yemirəm çörək. Mən qazanın dibini xoşdurəm, yanmayıbdır. Heyf. Yandırsa. Qəşək. Yandırsaydın, yeyərdim qazanın dibindən, ay mama. Bir açaram, ver mən açam. Günazım, üçün saxlayın. Şunun üzünə bana icad. Qaymaqdır. Onu ayrıca qoyub. Gəl, yenə qaldı yenə, bir qaşıq da qoyun. Qatığın qaymağını həmişə mən xoş görürüm. Hə, camış qatığı əladır da, mənim malımdır da. Camışın qatığı, dolmanın, kələmin dolması. Bu qaymaqdır, bu mənimkidir. Sənin maman gətirək, yeri. Boğazmaz şərif çıxkından da bəstir. Bəstirin day sizi saxladım. Salam. Kələm dolmasını mən xoşdurəm, amma mən kələmini xoşdurəm, ətini yox.
Hə, dünən quymaq eləmişdim. Qəşəng quymaq idi. Bir mükəmməl quymaq idi. İnanırsınız? Doğrudan da mən əl qabiliyyətimi bilirsiniz də. Hə, dibi yananda qəşəng olur. Hamı deyir dolmanın dibi yananda qəşəng olur. Gəl. İndən belə yandı. Sən yandırmazsan. Sən yeməklərin şahını, kralını bişirənsən. Bu bizim Azərdir, indi yekəlifdir. Bax, bunu mən çəkmişdim də, sənin yadındadır. O vaxt bir dənə krem vardı, onun reklamına çəkmişdim onu. Büyüyüb də, az büyüyüb. Günay. Bizim deməli, kristalliklərlə bugün... Amma bu hansı filmi canım? Dünya TV-yə baxın bizə. Dünya TV, biləsiniz, mamam axşamlar sizə baxır, babi. Bu saatlarda mahnını qoyursunuz. Xoşu gəl, hə. Olsun da, nə olacaq ki? Hə, olsun da, əlbəttə ki olsun. İbrahimin verişini xoşlayıram. İbrahimin verişini xoşlayıram. Səbnəyin yoldaşı. Hə, hə. Səbnəyin yoldaşı. Ona görə də axşam oradan verişini. Gərək çağırım onları da bir çağırıq gəlsinlər. Hə, hə. Zarla günaydına gəlsinlər. Greyfrut, üzüm, limon, əzizlərimiz. Doğrudan da mən istifadə edirəm. Mən qab yumağı sevirəm. Nə yalan deyim. Evdə, bugün axşam saat 4-də. Çox deyirsən, indi yığıb hamısını yuyarsan. Yuyacam da, bökümü yuyacaq ki. Quymağın qablarını qəşəngcənə yudum. Gördün nətər çıxdı? Tərtəmiz. Amma düzünü de, bir balaca dibində o biraz yapışan yerləri vardı. Onları nətər apardı? Tərtəmiz elədi. Par-par. Hansı ilə yudum? Limonlusu ilə. Limonlusu ilə yudum. Amma əsasən üzümlüsünü də mən istəyirəm. Orada limonlusu var. Əsas üzümlüsüdür. Bir daha indi qoşulanlara söyləyək ki, bu kristallik qab yuyan bir vasitədir dostlar. Artıq Azərbaycan bazarında yenidir və mükəmməldir və hamımız alıb istifadə eləyə bilərsiniz. İndi qabları verəcəm, aparıb yersiniz, görək nətər. Yersən, məstənim. Zika. Nəsə olsa. Əslində, quymaq elə olmur, o ziyatı odur. Hə. Yox, quymaq olmur. Quymağın o qazı, elə qazını olmur, sən olur. Mən bir də bir şey deyim, bu Poladın qaynımın toyundaydı da, 3 günlüyündə. O qar dənəsi kimi qızarır, qar dənəsi kimi dəndən durur belə. Elə bilirsən ki, göydən yekə quşbaşı qar yağıb, bax elə. Quymaq. Bu da quymaqdır. Bu quymaq, bu buranın quymağıdır. Bakı quymağıdır da bu. Yəni yox, əslində Bakı quymağı elə olmur. Zaur, sən dünən hazırladığın kimi olmur ki, bax. Səfər olur. Yox, elə olmur. Elə olur. Biz onun altı biraz biraz suluydu məhəllə gəlir ki, biraz daha quru olur. Bir də qazmağı daha şey olur. Sən elə gəl, o qalan kimi bərkir. Sən görmədin, qabın içində qalmışdı, bərkimişdi. Hə, qalır bərk. Tutur da, özünə bax lazım da tutmaq. Kələmi xoş görəm. Tutmuş olsun. Yeyin. Ancaq kələmi görürəm. Mən də gedim aparım bu kristalliksləri yığım ora. Qəşəng çənə, qəşəng. Sən qab verin, sən aparıyorsun. Hə? Qab verəsən mənə. Qoy bunları götürüm də. Gücüm çatmayacaq. Bu üzümlüsüdür. Bura qəşəng qəşəng. Biri də var burada qaldı. Qoy onu da götürüm. Kristallix. Təşəkkürlər qabıyan mayiyə. Və istəsəz elə kristalliksləri götürüb. Və bax qaynanamdadır. Kristalliksdir, limonlusu. Mən də limonlusunu istifadə edirəm. İndi bu qabları hamısını kristalliksinə yuyacaq. Məni bağışlayın, mən acından ölürəm. Gəlim, ən yaxşısı oturum çörəyimi yiyim. Dolma inanılmazdır. Sizlə sağollaşaq. Bir dənə əl eləyin, Azər, görün oradan. O belə keçim də bana. Hamınıza sağ ol, çox sağ olun. Şənbə bazar bizim üçün böyük sürprizimiz var, ha. Zaurla günaydında çox böyük bir sürpriz var. Gözləyin. Sağ ol. Ayrıca Türkan da pərviz deyilə bildim. Oxşadılar, onlar da ölmüşlər. Hayır, onlar da ölmüşlər.